Dekorativ bitkilər xalq təbətində kitabında elə daha çox yer verdiyimiz bitkilərdən biri əzva, yəni aloe bitkisidir. Çünki aloe bitkisi çox rahat Azərbaycanda da becərilə bilir, dibçək şəraitində becərilib istifadə oluna bilir və çox adam bunu tanıyır. Yəni bunun sadəcə olaraq necə istifadə etmək olar, faydaları nədir, yan təsirləri nədir, nə ilə bərabər istifadə etmək olar, bunları işıqlandırmağa çalışacağıq. Ümumiyyətlə, aloe bitkisi və ya əzva qeyd edək, aloe vera adı ilə daha çox tanınır. Aloe veranın şirəsindən, yəni jelindən istifadə olunur tibbi praktikada. Aloe veranın şirəsini həll edib hazırlamaq olur. Bəzi yanlışlıqlar, bəzi doğruluqlar var. 3 illik, 5 illik aloedən istifadə etmək. O, hər xəstəliyə keçərli bir proses deyil. Sadəcə olaraq internetdə bəzən məqalələrdə yanlış bu kimi reseptlərə rast gəlmək olur. Mən onu işıqlandıracağam. Yəni, aloe vera bitkisinin şirəsi əldə olunur. Şirəsini əldə olunan kimi də soyuducuya qoyulur. Təbii ki, tərkibindəki aktiv maddələr itməsin deyə. Aloe daha çox həmin soyuq şəraitdə, tək şəkildə daha çox yox, balla qarışıq şəkildə qalıb uzun müddət istifadə etmək olur. Aloe şirəsindən, aloe dedikdə ilk yadımıza düşür yaraların sağalması, hüceyrə inkişafına təsir göstərməsi, ümumiyyətlə hüceyrə yeniləyən az sayda bitki varsa, birisi də aloe bitkisidir. Aloe bitkisinin şirəsini soyuducuda qoyub saxladıqdan sonra onu otaq temperaturu halına gətirib daxilə istifadə etmək, bal və yaxud da ki, tək şəkildə şirə halında və ya kosmetoloji praktikada dəri üzərinə istifadə etmək olar. Daha çox da civzələrdə, iltihablı dəri xəstəliklərində, həmçinin də psoriaz kimi xəstəlikdə də belə istifadə oluna bilir. Bəzən aloenin daha yaxşı xüsusiyyətlərindən biri nədir? Bir sıra xəstəliklər, dəri xəstəlikləri var ki, onların bəziləri bağırsaqla əlaqədar olacaq xəstəliklərdir. O zaman tək aloe belə kifayət eləyə bilir. Aloeni bağırsağa da, yəni daxilə də istifadə etmək olur, dəri üzərinə də istifadə etmək olur. Dəri üzərinə kosmetoloji praktikada müəyyən vasitələrlə bərabər də istifadə etmək olar. Daxilə isə şirə halında istifadə etmək daha yaxşıdır və aloenin istifadə edərkən su istifadə etmək doğru deyil. Çünki onun çox güclü biostimulyator olduğuna görə, hüceyrə yenilənməsinə təsir göstərdiyinə görə əlavə yan təsirləri də var. Ümumiyyətlə, soğan, sarımsaq və kaktus kimilərə allergiyası olan insanların aloe şirəsini daxilə etməsini məsləhət görmürük. Xaricə istifadə edənlər qeyd edərdim ki, aloe şirəsindən hazırlanmış məlhəmləri dərin üzərinə vurub həmən günəşə çıxmaq tövsiyə olunmur, həmən allergik reaksiya verə bilir. Bu qısa nüanslardır, amma çox adam bunu edir və fikirləşir ki, aloe elədim, belə bir yan təsir oldu. Aktiv qanayan xorada aloe şirəsini istifadə etməyə məsləhət görmürük. İstər dəridə, istər xora xəstəliyində qeyd edə bilərik. Amma digər bağırsaq xəstəliklərində, xüsusilə də düz bağırsağın iltihabı xəstəliklərində, paraproktitlərdə, babasil, yəni hemoroy zamanı aloe şirəsindən istifadə etmək olur. Aloe şirəsini həm şam halına gətirib istifadə etmək olur, həmçində daxilə şirə şəklində istifadə olunur. Bir çay qaşığı 2 dəfə yeməkdən 2 saat sonra tək şəkildə və yaxud da balla bərabər istifadə olunur. Və hepatozlar. Hepatitlərdə bəzi saytlarda qeyd olunur. Virus əleyhinə yox, qaraciyər qoruması üçün bəli, çox yaxşı təsir göstərir. Amma əslində bir sıra 96-cı ildə belə onun üzərində tədqiqat aparmışdılar. Virus və bakteriya əleyhinə ən yaxşı məhsul kimi də seçilmişdi. Sonra 2002-ci ildə də bir jurnalda qeyd eləmişdilər. Dəri patologiyaların qarşısını alan təbii məhsul belə bir adı gedirdi. Çünki tərkibində C-qlikozil xromun maddəsinin hesabına yeni ölmüş hüceyrələrin bərpa olunmasına təsir göstərə bilir. Ölmüş dəri hüceyrələrinə bu keçərlidir. Xaricə istifadə etdikdə belə bir effekt almaq olar. Regenerativ prosesləri doğrudur. Bir də çox uzun müddət istifadə ediləndə ödün funksiyasını həddən artıq artırdığına görə bəzən hiperastit qastrit olan insanlarda və yaxud da tez-tez ishal olan insanlara istifadəsini o qədər məsləhət görmürük. Aloe şirəsindən Asiya fitoterapiyasında istifadə edirlər daha çox ülserativ xoralı kolitlərdə istifadə olunur, kron xəstəliyində istifadə olunur.
Biz onu az istifadə edirik. Nəyə görə? Çünki o öncə qıcıqlandırıb sonra effekt göstərir. Qıcıqlandıran ərəfədə ola bilər ki, bu kolit xəstələri bilirlər. Onlarda ishal 10-15 dəfə hətta qanlı şəkildə də ola bilər. Gərək uzun müddət istifadə olunsun, amma çox kiçik dozalarda, kiçik doza qeyd elədiyimizdə hər çəkiyə 1 qram qədər düşəcək şəkildə istifadə olunur. Böyrəyin funksiyasını yaxşılaşdırır. Qastrit, mədə xorası, 12 barmaq bağırsaq xorası, bulbit, yəni 12 barmaq bağırsaq soğan ağının iltihabı, yoğun bağırsağın iltihabı xəstəliklərində çox əlimizdən tutan bir məhsuldur. Gözəl bir məhsuldur. Və yanaşı onu qoyaq bir tərəfə. Məsələn, indi çox insanlarda soyuq dəymə ani olaraq keçir və həmişə də öz kürə şəklində qalır. Bunlara biz çox məhsul yaza bilmirik. Öncələr də aloedan alınmış inyeksiya istifadə edirdilər. Bu aloenin şirəsindən istifadə edəndə nəinki həzm sistemi, həmçində yuxarı tənəffüs yollarının xəstəliklərində də böyük effekt verə bilir. Mən belə bir tövsiyə məsləhət görərdim. İndiki dövrdə necə istifadə etsinlər? Səhər günün birinci yarısı vərəmum spirtə çıxarışından istifadə eləsinlər. Bu təbii antibiotik rolu oynayır. Propolis adlanır. Günorta günün birinci yarısı bitməmiş aloe şirəsindən balla 1-in 3 nisbətində qarışdırılma şəklində istifadə etməyə məsləhət görürəm. Yeməkdən 2 saat sonra, axşama doğru isə istifadə olunacaq məhsullardan udil hindi bitkisini məsləhət görürəm və yaxud da öd ağacı sayılır o bitki. Həm immun sistemləri yaxşı olsun, həm də bu tipli virus infeksiyaları yayıldığı zamanı ağciyərin zədələnməsi, yuxarı tənəffüs orqanlarının zədələnməsinin qarşısını alınmağa kömək edə bilir. Bir də faringit olan insanlarda böyük effekt verir. Bu zaman aloe şirəsinin çıxardıqdan sonra, biraz da durulaşdıqdan sonra istifadə olmalıdır. Çünki qeyd elədiyim kimi tərkibində olacaq karotinoidlər o qədər aktiv maddələr var ki, onlar udlağın çeşidli qışasını qıcıqlandıra bilir ilk vaxtlar, amma daha sonra isə daha böyük effekt verir. Aloe şirəsi digər yağlarla da qarşı şəkildə istifadə oluna bilir. Hətta indiki tibbi praktikada vaginal nahiyyə istifadə oluna bilir, ağız boşluğuna qarqara məqsədinə istifadə edilir, burun boşluğuna istifadə oluna bilir. Əsasən balla daha çox. Balla daha çox istifadə edilir. Məsələn, burun poliplərinə çox yaxşı bir resept deyəcəm, onu istifadə edə bilərlər. Daha çox bir resept var idi, məşhur idi, zeytun yağında udil hindi istifadəsi. Bu bir effekt vermədi. Onu məndən öncə də başqa reseptlər şəklində qeyd eləmişdilər. Aloe şirəsində isə belə bir effekt var ki, polipoz prosesinin sürətlənməsinin qarşısını ala bilir. Qarşısını ala bilirsə, təbii ki, bunu istifadə edə bilirik. 1-in 4 nisbətində balla götürülür, qarışdırılır və həmin qarışdırılmış məhlulun içərisinə limon şirəsi əlavə olunur. Bu limon şirəsinə qaldıqdan sonra 48 saat keçməmək şərti ilə, ona görə mən qısa nisbətlərlə hazırlama qaydasını dedim ki, onu hazırladın 48 saat müddətində gündə 4 dəfə istifadə olundu buruna və yenisini hazırlayın. Yəni hazırlayıb qoyub kənara